tələbimizi təmin edəcək. Biz buna əminik və bir dövlət başçısı kimi əminik ki, öz xalqının yanında qalacaq. Saxtakar məmurların cəzasını verəcək. Biz bu ümidlə gəlmişik bugün prezidentimizin qəbuluna. İnşallah ümid edirik ki, bizi qəbul edər. Ki biz niyə yığışdıq buraya? Biz ədaləti tələb edirik. Haqsızlıqlara son qoyulsun. Məmur öz başmalığına son qoyulmasın istəyir. Dövlətimiz, gözəl dövlətimiz var, sivil dövlətimiz var. Amma bu dövlətdə saxtakar məmurların işindən narazıyıq. Və bugün 13 ayın keçməsinə baxmayaraq növbəti 4 ay uzadıldı. Biz bir ailə olaraq buna etiraz səsimizi yüksəldirik. Belə haqsızlıq olmaz. Son qoyulmalıdır. Məmur öz başınalığına son qoyulmalıdır. Bu dövləti, bu məmurlar bilmirik. Nə səbəbdən bu insanları birbaşa, belə düşünürəm, birbaşa prezidentin əksinə qaldırırlar. Məqsədləri nədir? Planlı şəkildə mi əhaliyi narazı salırlar? Mən belə başa düşürəm ki, planlı şəkildə əhaliyi narazı salırlar ki, əhali, cəmaat, prezidentə qarşı çıxsın. Bunun başqa mənası yoxdur. Bunun başqa adı yoxdur. Bir az sizi baş prokurorluqdan göndərdilər ağır cinayətlərə. Nə söz verdilər, nə dedilər sizə? Heç nə. Mən heç də qani qalmadım bu görüşdən. Kimlə görüşdünüz orada? Səhv eləmirəmsə, bu, yox. Nemət Əvəzov idi, səhv eləmirəmsə. Nemət Əvəzov cənabları idi. Nə dedisiniz? Amma biz istədiyimiz nəticəni ala bilmirik. İlkin günahsızdır. Bunu biz şəxsən, ailə üzvləri olaraq biz bunu əminliklə deyirik. Və bugün ilkinin günahsız yerə saxlanılmasına narazıyıq. Cinayətkar azadlıqda gəzir, günahsız cəza evində. Nəyə görə? Buna son qoyulmalıdır. Bizim etirazımız bunun üçündür. Haqsızlığa son qoyulmalıdır. Olmaz belə bir insanı məhv eləmək. Tək bir insanı yox. Bir nəsli günahsız yerə məhv etmək olmaz. Əminəm ki, prezidentimiz bunun çarəsinə baxacaq. Məhkəmə bildiyim qədər 4 ay həbs qəti imkan tədbiri. Bəli, 13 ay az idi ki, bir cinayətin araşdırılması üçün növbət yenə təkrar 4 ay. Nə səbəbə uzadıldı? Əgər ilkin cinayətkar deyirsinizsə, sübutunuzu qoyun. Sübutunuzu qoyun ki, bax, ilkin cinayətkardır. Amma bu mümkün deyil axı. Bu ilkin cinayətkar deyil axı. Etmədiyi cinayətə görə ilkini günahkar günahkar adı ilə nahaq günahsız yerə saxlayırlar. Bu, ədalətsizlikdir. Ədalətsizliyin son qoyulması üçün biz səsimizi qaldırıb, müraciət edirik prezidentimizə. Allah ona kömək olsun. Allah sağ olun. Allah'ın əlindən tutarsın. Allah'ın əlindən tutarsın. Haqqı tələb eləyənlərin canı sağ olun. Biz haqqı istəyirik, heç nə istəmirik. Haqqı istəyirik, haqqı verməyin. Birbirin balamızdır, hər kişinin balamızdır. Bir cinayət tələb edir. Bir cinayətkar bu cinayəti üstünə basdır, elektrik günahsızı dama basdır. Səbəb nədir? Səbəbi deyilsin. Günahını göstərsin, bir sübut qoysun, bir dəlil qoysun ortaya. Yalandan insanı, bir canlı insanı, bir nuran insanı, bir ali savadlı nəslini çöktürürlər. Həmin prezidentimizə savad verən bir aliyi çöktürürlər. Bir aqsaqqalı çöktürürlər, xeyr ola. Biri var, günahı olsun. Niyə uşaq yəsi, niyə cinayətkarını axtarmır? Uşaq yəsini anladıqlar ki, cinayətkar ilkindir. Xeyr, bu ilkin ola bilməz. İlkin deyil cinayətkar, ilkin azadlıq verilsin. Bir cinayət üçün araşdırılmaq üçün 13 ay kifayət qədər izin müddətidir. Lakin 13 aydan istəsələr bir gün araşdırardılar. Niyə 47 gündə tapılmadı, 3 gündə tapıldı? Niyə araşdırdılar 40 gün haqsızlıq boynuna qoydular bəri? Eləmədiyi bir cinayəti boynuna qoydular, döyə-döyə qoydular boynuna. Niyə tozun tozdan Bakı gələnə qədər
deyirəm, ilkini 5 yerdə saxlayıblar ki, ilkinci yer ölecek. İlkinci yer ölçünü, ilkin ay olmasın işkəncələr verir. O işkəncələr kime verilsin, o da deyirdi ki, mən eləmişim. Niyə? Haqqı niyə taftalayırlar? Haqqı niyə taftalayırlar? Bəlkə də prezidentimizin bu işdən xəbəri yoxdur. Yoxdur, prezidentimizin xəbəri olsa bu işə qanunsuzluğa yol verməz. Belə qanunsuzluq olmaz. Bir nəsil çöküb. Qoymaq icazə verilər 2 illət olur. İlkini qısalar, bütün dünyaya qaldı. Yəni nəsillə bu dövləti tərk eləyəcək. Yəni burada yatacaq, özümüzü yandıracaq, odlandıracaq, amma buna yol verməyəcək. Azərbaycan dövlətində ilkin eləmədiyi bir cinayəti qarşısında nəyə görə gedib cəzə çəkməlidir? O eləməyib axı o cinayəti. Eləmədi. Əsas cinayətdən yandırmır. Nədir fikri? Biz ilkinə azadlıq istəyirik, başqa heç nə yox. Heç nə yox. Getsin uşaq. Qatil kimdir sözləri yaxşı bilir, getsin özləri uşağını qatil. Evin nümayəndəsi olmadan ev yoxlar. Danışır, nəyə görə günahkarı tapmaq istəyirsə, gəlsin uzun gəlməyəm, gəlsin görsün görək cinayətkar kimdir. Xanımlar, zəhmət olmasa. Öz arazda bir iki nəfər nümayəndə seçir. Onlar gözləsində iki nəfər nümayəndəsi karantin ilə bağlı, pandemiya ilə bağlı. Hazırda qəbul yoxdur. Onları yönləndirək. Bir nəfər nümayəndə düşsün qəbul eləsin. Yəni hamını bu şəkildə qəbul olunmuyor. Qəbulu demək istəyirik. İki nəfər, zəhmət olmasa. İki nəfər öz arazda təyin edin. Qoy dərdinizi bilsin. Prezidentə biz dərdimizi çatdırmaq üçün gəlmişik buraya. Prezidentə Mehriban Əliyevaya, Qərrə Paşayeva, devlet məmurlarına dərdimizi bildirmək üçün yığılmışıq biz buraya. Biz nə nümayişə çıxmamışıq, nə mitingə çıxmamışıq, heç nəsin. Bizim tələb elədiyimiz odur ki, kim buraxılsın, günahsız yerə bir insan torpağın altına çürür, bir insanla damın altına. Nəyə görə uzadırlar? Turmada çürür, xeyir olmamalıdır, devlet nəyə görə? İstəsələr onu 5 gün araşdırardılar, niyə araşdırmadı? Niyə 3 günə meyqi taftı gətdi, oraya qoydu, 47 gülisin ki, 13 ayda bu cinayətkarın üstünü aça bilmədi bu. İstəsələr açarlar, özləri yaxşı bilirlər. Biz kəndi sakiniyik, həm qonşusuyuq, həm o kətdə yaşayanıq, həm də qohumuyam. Nəyə görə 47 gündə bu tapılmadı, hansı evlər yoxlandı, hansı həyətlər yoxlandı? Şirzad Ərəsiyarov gəlirdi maşınla, vay havay. Hər nədirdi? Çıxıb gedir. İlkin ayın 6-sında parklar getdisində bütün kəndi Sərəncam olaraq bu qurulmuş bir ssenari idi. Quruldu, qaraxdı, gətdi, tulladı. 47 gündə hansı babinə getsin bir nəfər nümayəndə qalsın evdə. Görək nədir? 3 gün orada yaşaya bilərmi? Əlbəttə ölecek. İndi bir şey, ilkin apardılar. Kəndi blokad yaldılar. Hər adam başına, hər ev başına, and olsun Allah'a bir polis durdu. Yəni evdən eşiyə çıxanı dedilər, gir içəri, gir içəri. Yəni uşaq qorxdu, böyük qorxdu, hamımız qorxduq ki, ay Allah, görəm bu nə idi, bu nə işi idi, bu nə idi, bu nə idi, belə şey olur mu, belə haqsızlıq olur mu? Döydülər, öldürdülər ilkinin boynuna qoydular bu haqsızlığı. Qanun mənim, nə gəl, döymək nəndən, biz bilək də mə? Qardaş, bacıyı maşınlara bildirdilər, öydən tərkibətən elədilər, bizim evlə tarımlar elədilər. Siz ilkinin anasısınız, nə deyə bilərsiniz? Onu deyə bilərəm ki, biz qorxuq, necə ki, ilkini eləmişdilər, elə də biz elədilər. Açıcə qurban olun. İlkinin başına oynaşmışdılar, bütün kəndin başına oynaşdılar. Ata, anayı da maşına mindirib, öbür önlə tərkibətən elədilər. Nəyə görə mənim oğlum əgər cinayətkar idisə, mən nə tərk anaydım o həyatda, 50 il o həyatda öbür gün üçünü görəm, bir müəllim yola salmışam, 6 nəfər evlat tərbiyə eləmişəm. O ailədə bir saxta söhbət olmazdı, mənim oğlum ailədə bir qızı saxladısa, ana nə tər anaydı yaşayış evində. Maddi cəhətim yox idi, orada mənim yayda qalbalarım qalıyordu, qışda qalmıyordu. Getdilər mənim günümü, gördülər ki, mən odum qalıyıram bu zamanada, odum qalıyıram. Ona görə orada saxlanan qız 47 gün, dekabr ayında 47 gün yox, bir gün kimin cəsarəti var özündə, hələ fevral ayıdı. Gəsdim bu cəsarətlə, bir gün öydə qalsın, görəm bir gün yaşaya bilərmi öydə ki, 47 gündə bir qız qala bilərmi öydə? Xəbərsiz, mənim oğlum çölmüş olur, mənim oğlumun ata-anası xəstədir, atasına, anasına baxıb. Mənim qızım atası insul keçirəndən sonra qardaşınla bir həyatda, bir otaqda yatır, fərəsi bir qrabatda. Mücəllə o ananın oruna, ana hər şeyi nöqtəyi nəzər izləyən bir ana.
6 evladı tərbiyəli evindən çıxardan bir ana. Prezidentimizə biz mən bugün 47 gün, 44 gündə, 45 gündə vəlaxır baş halım yoxdur. Qarabağ işğaldan azad eləyib. Ordumuz sayəsində, özünün qüvvəsi, hörməti sayəsində, şəhidlərimizin qanı bahasına, Qarabağı işğaldan azad eləyən prezidentimizin qarşısına gəlmişəm mən bir ana kimi. Mənim evladım günahsız 13 aydır yatır. Nəyə görə 4 ayda artırılmalıdır? Hansı subut, hansı dəlil var? Onu ata-ana bilməlidir ki, bu gündə getsin bir nəfər o otaqda yatsın, hələ fevral ayında, dekabrın o yanvar ayında yox. Nəyə görə prezidentin tapşırığına görə 44 gündə tapılmadı, 3 gündə tapıldı ki, nə yaxşı bunu? Sual cavab eləyən yoxdur mu ki? Niyə mənim 3 gün tapşırığımda tapıldı? Hardan tapıldı? Bir saatin içində, 10 dəqiqənin içində bir 47 yaşlı emirdəyi də oğlan, ata-ananın əlində hafsa olan bir oğlan, eşiyə çıbaqla bir 12 yaşlı bir qızı yandırıb kömür eləyə bilərdi mi? Olardı mı? Alınardı belə şey. Her şeye laf. 10 dakikanın içinde yanardı mı? Her şeye laf. Bile Allahsızlık olmaz. Bile haksızlık olmaz. Ne olar ki? Biz güvenimiz İlham Aliyev'edir. Mehriban Hanım adı. Biz anca onun yanımızı ki. Biz azat devletleri. Onu çek alanına geldi. Kaş eliyik. Temekkiyelim. Bu haksızlığın başında duranları bu valdığı çekeni çektin inşallah. Her bir kez. Çekecek de. Nermin'in katilinle alakası var. Her bir kez. Elinden apardı, oynattı bu oyunun savaşını. Benim 47 yaşında emirdeyi doğrumdan almak isteyenim. Belaları çeksin bu cezanı. Belaları çeksin. Eğer prezidentten uğurumca benim prezidentime çatmışsa bu haber. Onda özlerinin haberi ola ola onu ellerinden koydularsa ayaklarından da gözü görene götürdüler. Qəbahat deyildi göz görmək, deyildi ki, fikirləşdi ki, mən ruhiyyətdə okumuşam. Bana yəqin ki, bir mükafat, bir təbrik verəcəklər. Demədilər ki, 6-sı gündən gətirib, 10-u gündə kimi öldürüb, meydana qazıb. Bir dəqiqə gözləyirəm, bir dəqiqə gözləyirəm. Yox, iki nəfər nəyə lazımdır? Deyir, iki nəfər getsin, iki nəfər hərə getsin? İki nəfər nəyə getsin? İki nəfər nəyə getsin? Biz gözləyirik ki, iki nəfər yaş yox. Buraya, buraya nəyə gəlmişsiniz? Uşağın sağlamat, sağlık vəziyyətləri ölməmişin tapılması lazımdı. Onun sağ tapılmaması özünün polis növbəsi rəisinin günahıydı. Lakin bugün İmtina etdi. Nə üçün boynuna? İkinci planını görən şahid kimi. Bəs polis şöbəsində o xəbər vermişdi ki, əmin günlər qonşuları çağırdı. İşgər elədilər, evə girməyə qoymadılar. İkinin başına o oynaşdılar. Ondan sonra hadisə yerindən ilkini şahid kimi aparmışdılar. Lakin şahid kimi aparmasına baxmayaraq, 4 gün onu orada saxlamışdılar. Və biz də hər birimiz ali təhsil edirik. Biz dövlətimizin qanunlarına güvənmişik və dövlətimizin qanunlarına güvəndiyimiz üçün dedik nə qədər saxlayırlar saxlasınlar tək cinayətin açılması mümkün olsun. Amma bilmədik ki polis şöbəsində oyun gedir. Polis şöbəsində işgəncələrlə oyun gedir və həmçinin bu məhkəmə prosesində işgəncələr üzə çıxdı. Amma bugün biz dəfələrlə müraciət elədik bütün orqanlara, bununla məşğul olan bütün orqanlara rəsmi şəkildə ailəsi olaraq xahiş elədik, müraciət etdik ki, gəlin, ilkin faktorunu göstərir ki, mənim bədənimdə olan işgəncələr toka verilməsi, hər birini bədəndə, ya 23-də, yanvarın 23 apellyasiya məhkəməsində bunu göstərmişdi. Aradan yarım ay keçməsinə baxmayaraq, onun bədənindəki yara izləri hələ də qalmışdı. Əgər həqiqət, əgər ədalət olsaydı, bizim ailənin tələblərinə uyğun olaraq, həmin günü Kürdaxanı həbsxanasında video çəkilişlə ilkinin bədəni çəkilərdi ki, baxın ay cəmal, ilkin yalan deyir. Əgər yalan olsaydı, gelib çəkmədi. Heysa bir işgəncə verilmişdi. Heysa bilmirik, təqiqinlə bilirik. Faktik işgəncə verilmişdi, heysab yox. İşgəncə olduğunu, çünki sonra da Bakıda Kürdaxanıya gələndən sonra bütün o dövlət orqanlarına müraciət etdi ki, siz gedin çəkilişlə ilkinin bədənini göstərin, araşdırın. Lakin heç bir araşdırılma aparılmadı. O zaman araşdırılma aparılmalıydı
Və əgər ilkin yalan demiş olsaydı, göstərilməliydi ki, ilkin yalan deyir. Baxın, acaba, ilkinin bədəndə heç bir şey yoxdur. Lakin ilkinin bədəni sağalana qədər, bir ay yarım keçənə qədər heç bir araşdırma eləmədi. Və biz artıq bu səbəbdən ədalətə inanmırıq. Dövlətimizə inanırıq. Dövlətimizin qanunları gözəldir. O qanunları arxalandığımız üçün qanunumuz yerindədir. Adamları yerindədir. Qanunumuz yerindədir. Qanun var, qayda var. Amma biz ayın 10 günü gördük qanun qaydalar haqqalanıb məmurlar tərəfindən. Günahsız insanı cinayətkar adından elan etdilər. Halbuki bu hadisədən sonra bütün kənd cəmaatı həmçinin gördüklər bir hadisəni artıq deməyə qorxurlar. Çünki kim şahidsə demək promoyu ona aparacaqlar da. Cinayətkar kim o gəlir? Artıq burada hansı ədalətdə söhbət gedir? Hansı qaydadan söhbət gedir? Dövlətimiz, prezidentimiz demir ki, gedin saxtakarın. Saxtakar məmurlar. Biz məmur saxtakarımızdan narazıyıq. Saxtakarların burnundan gəlir. Bu haqsızlıqları son yerdə ki, biz prezidentimizin qəbuluna gəlirik. Baş edirik. Qurubur yanırıq. 30 ocaqsız yanırıq. Elə haqsızlıq olarmı? Belə ki, 700 nəfər kətdən prezidentə məhkum olmuş ki, ilkin günahkar böyük, əsl qatil tapılsın. Cavab gəlmədi. Uşağı bıraxsınlar. Qatil kim olduğunu polisdən çox yaxşıdır. Pulludur, barlıdır vəzifəli. Dəndi bir dəzə cavab gətirəsək də olar. Amma nəyə araşdırıb sona getmişlər? Maraqlıdır. Bir dənə dəli sübut qoysunlar, desinlər ki, baxın, səsini kəsin ki, cinayətlərdir. Elə şey olmaz. Güç sərdin almış, bizim də sizlə yanımız qaldı. Deyil. Möhtəmər gündəlisinə hələ bir yanımız qaldı. Nə qədər, bir çaydı biz yollarda qalmış. Etmədən Evimizə baskın edildi. Neçə dəfə döyülüb olar? Anamı döydülər, bacını döydülər, birbirini döydülər. Niyə? Hələ biri də xəstə yatır vicdan kətdə. Döyülməyin ucbatından. Biri xəstə yatır. Döyülüb. Belə şey olmaz da, belə ədalətsizlik olmaz. Polis toyladır üstümüzə çalır. İki dəqiqədən bir başımıza oynatır. Durduğumuz yerlər eşiyə də çıxa bilmiyoruz. Niyə? Nə çərəlidir? Hamımız insan, hamımız adam yox. Hamımız adam çıxıb otura bilər. Çünki başqa bölümə qədər vaxtı yox. Hər bir cinayətin dərinliyinə qədər. Elə mi var? Mən bunu belə başa düşürəm. Mən özüm dair. Yox, prezident qəbul edəcəm. Prezident. O da prezident. O bir dənə göstər. Prezidentə bizə deyir. Prezidentə qəbul edəmirəm. Nə qədər pandemiya olsa da, biz pandemiya görə bu vaxta qədər qalmışıq. Bu vaxta qədər pandemiya görə biz qəbula gəlmirdik. Əvvəllər gəlmişdik. Çünki dövlətin qanunu hər birimizə aiddir. Dövlətin qanunlarını hər birimiz əməl etməliyik. Məhz bu səbəbdən də biz bu qədər uzanmadan sonra bugün sırada günkü məhkəmənə etiraz olaraq səbəbini bilmək üçün və bu saxtakarlığa son qoyulması üçün cənab prezidentimizə üz çevirmişik. Və əminik ki, yəqin ki, öz xalqın arxasında duracaq. Haqsızlığa son verəcəkdir. Təşəkkürlər. Allah canlarını çəkir. Onlar da mənim balalarım kimi bir insanlardır. Qanunlarını deyir. Gözəl kimi qapısının altında turmasın gözlərindən aydınlıq. Allah kömək olsun abi. İnşallah tezlikle şeyler atacak. Allah kömək olsun. Allah sabır olsun. Allah sizlere de kömək olsun. Her bir kendimizin derdimize şerik olsun. Derdimizi bölüşelim. Sen özünün. Yandıranı da zerrin olsun. Çok peste bir şey. Onun bahane mesi dur yanına. Allah onu de. O işe değer Allah deysin. Ne onu deyirəm ki, ey Allah, ne yaradı sen ki Allah, o kızla eli olan, o kızla xəbəri olan, o kızı o dərdə
cehenneme salanın belasını özüm öz tarafından gönderdim. Amin. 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 Amin Allah. Amin. Bir tövbemizi tende küçük yakta verir ki bu akşam tövbem yoktur. Sen işte bunun kızı tıp gece sabunu çekin mi der anadır. Niye yapayım? Aktarayım dışarı. Bizi de yazık eylemeyin. O eşrefin eline de zevk işler biliyorum. Ağız tersinlerden dokunmakla. Benim oğlum alimdi. Benim oğlum. Talih'i gülme öldürdüğünü eylemeydi. Ebahat söyledi ki. Demek hükümetimiz bu. Ne diyebilir? Kabul oldu. Kabul edemeyecek, bir de gelecek. Gelecek. Ne vaktisi kabul edecek? Ona çok kendim. Bu arada insanlar gelecek. Gidelim bakalım, gelsin. Ne vaktisi kabul edecek? Ona çok kendim. Çömlerim de burada geldi. Bu kesin. Hiç onun sağ olsun arkadaşımız da bunlar da yayarlar. Çözümcü değerler gene bunlar. Cemiyet işlerinden pandemi şartı olduğu için hiç kimi kabul edemiyor. Havası da onlar gönüllerine kendisi. Bunda hareket. Geçen olmuş orada, bugün de geldim oraya satanda. Siz bizden yakışıklısınız. Orada geceler, dün an gelmişsiniz, dün geldim yerimize. Başka bak geldiniz. Görelim. Şimdi gelerek de oraya da gelin. Sözümüzü şükür. Gelin oradan en kalaktan erken. Bir dakika. Başınamız burada diyorsun. Tepkisi diyandır, orada yandırır. Dolar mı? Şu bağlı. Orada bağlıyım, şu rahat ediyor, orada yine atarsın. Daha derdik olmaz. Bu kadar haksızlık olur. Bu kadar.
Tamam, gel, Süleyman Bey'in başına konuma değil. Bir de kabul edersin ha. Ay size kullanın. Sizin bildiğiniz kabul olardınız. Bu valideyiniz siz de bir atarsınız. Siz de bir atarsınız. Bu atıya aniye yazdınız gelsin. Sen oturmakta gençliğe. Bak bak. Bu insanları bir kabul edecek bizim bir hükümet başçımız olacak olmayacak. Başkanlar 12 aydı bu kapının başındadır. Bizim nesilimizin hantelimizin 13 aydı bu yolu gidip gelip. 13 aydı. 4 ay dinlen sonra gidip gelecek. Hatam değil mi? Bu önceki saatte bazı kurallara bakıyor. Ne? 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 Ne?